2025-ci il 25 iyun tarixindən Offside sizi salamlayır. Xoş gördük Sağlam Radio 93 FM dinləyiciləri. Sentyabrın 16-sından bəri hər həftə sizin görüşünüzə gəldik və dünənki gündə elan elədiyim kimi bugün sonuncu verilişimiz olacaq. Bu müddətdə bizim baş sponsorumuz Misli idi. Bugün də Mislinin baş sponsoru ilə Offside sonuncu dəfə təşəkkür edirik efirdədir. Misli şirkətinə də dəstəyinə görə. Milli çövkən oyunumuza yeni nəfəs gəlir. Ölkənin tam qanı və güvənli idman mərc oyunları operatoru Misli Peşəkar Çövkən Liqasına dəstək olur. Eyni zamanda Azərbaycanın Peşəkar Çövkən Liqasının oyunlarına yalnız Misli azda mərc edə bilərsiniz. Salamcı, xoş gəlmisən, necəsən? Salam Günay, xoş gördük. Hamını salamlayıram o cümlədən sən. Bu müddət ərzində çox hadisələr baş verdi məncə. Maraqlı verilişlərimiz oldu. Maraqlı sentyabrdan bəri, Günay. Bəli, 16 sentyabrdan etibarən. Xeyli verilişlər ərsəyə gətirmişik. Amma mənə elə gəlir ki, yayda məsələn klublarımızın Avrokubok oyunlarından ertəsi günü eləyə bilərik də Bəli, qaydacaq. Sabahın oyunu var, iyulun 10-u, 11 eləmək olar, 17-si oyunu var, 18 eləmək olar. Ardınca Araz Naxçıvan, Zirə, Qarabağ belə. Ona görə də gərək bizim dinləyicilərimiz Offside-ın sosial şəbəkə hesablarını izləsinlər ki, Facebook, Instagram, TikTok, Telegram bütün hər yerdə var. YouTube'da abunə olsunlar. Bəli və xəbərdar olsunlar ki, nə vaxt qayıdacağıq və biz başlayaq. Bugünün mövzuları həddindən artıq çoxdur və ilk olaraq elə AFFA-nın az öncə açıqlanan, bugün keçirilən İcra Komitəsinin iclasından start götürə bilərik. Bir sıra qərarlar qəbul edildi və bunlardan biri stadionlarla bağlı oldu. Ağsu şəhər stadionunda yenidən təmir işləri Misli Premyer Liqasına, Premyer Liqaya hazırlıq məqsədi ilə təmir işləri nəzərdə tutuldu və bundan əlavə də Bayıl stadionu ətrafındakı bazada da yenidən qurma işləri aparılacaq. Bunlar hamısı UEFA-nın sponsorluğu ilə olacaq, yəni belə açıqlanıb. UEFA-nın dəstəyi ilə bu təmir işləri olacaq. Həm Ağsu stadionunda, həm Bayıl stadionunda, həm də uşaq futbol liqalarının, aşağı yaş qruplarının keçirildiyi 2 stadionun ot örtüyü dəyişdiriləcək. Əlbəttə ki, bunlar çox yaxşı xəbərlər, sevindirici xəbərlərdir. Ağsu stadionu Premyer Liqa tələblərinə cavab vermirdi. Yəqin ki, bundan sonra hansısa Premyer Liqa klubu da məsələn stadionun olmayan, müvəqqəti təmirə bağlanan klublardan hansısa oyununu da orada keçirilə bilər. Məsələn, uşaq futbol liqaları illərlə biz deyirdik ki, bərbad şəraitdə keçirilir. Stadionun örtüyü çox keyfiyyətsiz idi. Uşaqlar zədələnirlər orada. Bu baxımdan həmin o iki stadionun da ot örtüyünün dəyişdirilməsi çox yaxşı xəbərdir. Bundan əlavə də qeyd olundu ki, 1-ci regional inkişaf mərkəzinin inşası da nəzərdə tutulur. Mən elə başa düşürəm, Günay, bu yeni inkişaf strategiyasında uşaq futbolu ilə bağlı bir layihədir. Bir neçə regional inkişaf mərkəzi tikiləcək. Azərbaycanın elmi müxtəlif bölgələrində deyək ki, 4 ya 5 dənə zonalar üzrə, məsələn, deyək ki, şimal zonasında məsələn tutalım, yəni ya Xaçmaz seçilir, ya Qusar, məsələn cənub zonasında deyək ki, Lənkəran seçilir. Belə, yəni bu da çox yaxşı bir sevindirici xəbərdir. Çünki artıq həqiqətən də əməli işlərə ehtiyacımız var. Uşaq futbolunda biz indidən artıq təməlləri atmalıyıq. Çünki çox gecikmişik, illərə biz satmışıq, geriyə boylansaq. Ən azı bundan sonra biz işlərə düzgün qoyaq, təməli düzgün ataq ki, biz 10 il, 15 il sonra bunun meyvəsini yeyə bilək, dərə bilək. Mediada müzakirəyə çıxarılan məsələlərdən biri son aylarda Əvəzedicilər Liqasının ləğv edilib edilməməsi barədə olan məsələ idi ki, bu müzakirələr də AFFA-nın bugünkü iclasında, İcra Komitəsinin iclasında qaldırıldı və bildirildi ki, baxılıb vəziyyətə və növbəti mövsümdə də Əvəzedicilər Liqası fəaliyyətinə davam etdirəcək. Bəzi klublar Əvəzedicilər Liqasının ləğvini istəyirlər. O da sırf buna görə ki, bəs ora xərc tələb olunur. Belə baxanda ora xərc təxminən illik smetası 350 min, 400 min manata yaxındır Əvəzedicilər Liqasına bir klub saxlamağın bədəli. Məsələn, buna etiraz edən klublara baxsaq, elələri var ki, 8 milyon, 10 milyon büdcəsi var. Bəzi yararsız transferlər edirlər, legionerlərə o ətə pulları verirlər, amma Əvəzedicilər Liqası o baxımdan bizə lazımdır ki, orada oynayan xeyli uşaqlar var, xeyli futbolçular var və o liqa ləğv olunsaydı, o futbolçular hara gedəcəkdi? Onların heç hamısının səviyyəsi, deyək ki, Premyer Liqada əsas komanda ilə oynamağa imkan vermir. Bəziləri birinci liqaya gedə bilər, bəziləri ikinci liqa, amma yenə də biz sanki bir nəsli, 2 yaş qrupunu itirə bilərdik. Bu baxımdan məncə
liqanın saxlanılması yaxşı xəbərdir. İcra Komitəsində qəbul ediləcək əslində müzakirəsi aparılan qərarlardan biri də qadın futbolumuzla bağlı oldu ki, son olaraq Litvaya Bakıda 5-1 hesabla yığmamız məğlub olmuşdu gözlənilməz şəkildə və qadın milli komandamızla da strukturda, qadın futbolunda ümumiyyətlə strukturda dəyişikliklərin edilməsi gözlənilir, ediləcək. Açığı baxsaq qadın futbolu doğrudan bizdə yəni zəifdir. Yəni etiraf edək də bunu. Həm çempionat olaraq liqamız zəifdir, həm də milli komandamız zəifdir. AFFA rəhbərliyi də bu qane etmir və ona görə də qərara gəlinib ki, islahatlar olsun qadın futbolunda. Həm liqanın təşkilində klubların səviyyəsinin qaldırılması yönündə, həm də ki, əlbəttə ki, əsas milli komanda. AFFA-nın İcra Komitəsində digər məsələ, sonuncu məsələ isə futsal üzrə Azərbaycan milli komandasının, A milli komandasının baş məşqçisi məsələsi idi ki, yığma komandamızın yeni baş məşqçisi Yevgeniy Kukseviç oldu və 1 illik müqavilə imzalandı onunla. Aleksey Kudulayn isə fiziki hazırlıq üzrə məşqçi təyin edildi. Vitali Borisov göstərilən ehtimalı doğrultmadı. Yəni onun rəhbərliyi altında millimiz çox zəif çıxış elədi. Əvvəlki illərə baxsaq, Futsal Federasiyasının rəhbərliyi Braziliyalı məşqçiləri güvənirdi, illərlə millimizi Braziliyalı çalışdırıb. Bu dəfə isə görürük ki, istiqamət dəyişdirilib və Rusiyalı məşqçilərə üst tutulub. Yəni görək necə olacaq. Və AFFA-nın bugün keçirilən İcra Komitəsi ilə yekunlaşdırırıq. Transfer xəbərlərinə qədəm qoyuruq. Çünki həm Azərbaycan Premyer Liqasında çoxlu hadisələr baş verdi, gedişlər, gəlişlər oldu. Lakin indi Mahir Emreli ilə gündəmdə olan məsələ ilə davam edəcəyi Azərbaycan milli komandasının üzvü Kaiserslautern komandası ilə rəsmi müqavilə imzaladı və müqavilənin müddəti 3 illikdir. Dünən sənin də əvvəlki verilişimizdə qeyd elədiyin kimi yollandı Almaniyaya, imzanı çəkdi və yeni klubunda çıxış eləyəcək. Mahir 4 il əvvəl Avropaya üst tutdu. 4 il əvvəl Legia ilə müqavilə bağlayanda Legianın sosial şəbəkə hesablarında canlı yayıma çıxmışdı və ona belə bir sual vermişdilər ki, 5 il sonra özünü harda görürsən? Mahir 4 il qabaq buna belə bir cavab vermişdi ki, mən 5 il sonra özümü Galatasaray, Barcelona, Manchester City, Bavariya və ya PSG-də görürəm. Bu 5 klubu çox istəyirəm. 4 il keçib Mahir adını çəkdiyi klublardan birinin yer aldığı ölkədədir. Almaniyada, Bavariya yer aldı. Amma Bavariyanın yer aldığı liqada deyil, 2-ci Bundesliqadadır. Mən düşünürəm ki, Mahir bu il özünü Kaiserslautern'ı göstərə bilsə, ola bilsin ki, heç mövsüm bitməmiş. Yanvar ayında belə, qış transfer dönəmində belə Bundesliqada Bavariyaya təbii ki yox, amma bir hansısa kluba transfer oluna bilər. Alman klubları, ümumiyyətlə Bundesliqa klubları, onlar çox önəm verirlər ki, 2-ci Bundesliqada özünü necə göstərsən və sənin davamlılığın, sabitliyin varmı? Məsələn, Gürcüstan millisinin hücumçusu Budur Zivzivadze. Karlsruhe'də 2-ci Bundesliqada 2 mövsümü bitirəndən sonra bu qış transfer pəncərəsində Bundesliqaya keçdi. Heidenheim onu transfer etdi. Baxsaq, Budur Zivzivadze 61 oyuna 21 gol vurub. Mahir isə ötən mövsüm 25 oyuna 11 gol vurub. Və bu 25 oyunun da bir xeyli hissəsini əsas heyətdə meydana çıxmayıb. Yəni Mahir məsələn bu davamlılığını sərgiləyə bilsə, bu sezonda bir 12-13 gol vura bilsə, Mahir'in Bundesliga yolu açılacaq. Yox, Mahir yenə 12-13 gol vursa, Bundesliga klublarına transfer olunmasa, demək ki, problem Mahir'də deyil. Problem nədədir? Gürcülərə inanırlar, bizə inanmırlar. Yəni, Mahir baxırsan, bu da Zivzivadze'dən statistikaya görə daha üstündür. Zivzivadze gedir, Mahir getmir. Demək, problem Avropalıların Gürcüstan və Azərbaycan futbola baxışındadır. Gürcülər inanırlar, bizə inanmırlar. Ceyhun, səncə Mahir Emrelinin karyerasını Avropada davam etdirməsini bu son illərdə, bunun əsasında Azərbaycanlı futbolçular ondan nə öyrənməlidirlər? Onun hansı təcrübəsindən yararlanmalıdırlar? Mahirin inatkarlığını özlərinə nümunə götürməlidirlər. Mahir qayıtmır. Hansısa klubda məşqçi ona şans vermir, amma yenə inatkarlıq göstərir, davam eləyir. Azərbaycandan təkliflər alır, Avropada verilən pulun eynisini burada verirlər. Yenə qayıtmır, deyir, mən Avropada oynamaq istəyirəm, mən xəyallarımın ardınca getmək istəyirəm. İnatkarlıq, peşəkarlıq. Azərbaycan klubları ilə davam edəcək, çünki İmişli klubunun 2025-26 mövsümündən etibarən Misli Premyer Liqasında mübarizə aparacaq bu komandanın yeni baş məşqçisi açıqlandı. Gözlədiyimiz Portuqaliyalı olmadı, başqa bir Portuqaliyalı oldu. Jorge Casquilha komandanı çalışdıracaq.
Mən İmişlinin rəhbəri Kamran bəyi, Kamran Eyübovu bir neçə dəfə İmişdə stadionda görmüşəm. Çox mədəni insanla belə görüşmüşük. Sadəcə mənim maraqlıdır, məsələn, bu seçimi eləyərkən niyə bu məşqçini götürürlər? Söhbət onun milliyyətindən getmir. Söhbət onun məşqçi bacarığından gedir. Bu Portuqaliyalı məşqçi İmişliyə gələn sonuncu klubu Çeyxanın 3-cü liqası olub. Həmin komandanı da 4-cü liqaya salıb. Baxsaq son 5-6 ildə heç bir klubda mövsümü tamamlanmayıb. Yəni bəzi yarım mövsümdən sonra bu insanı istefaya göndərib. Yəni bunun heç bir məşqçi bacarığı yoxdur, seçilmir. Yəni niyə belə bir insanı götürürlər? Mən milliyyətinə heç baxmıram. Bu arada İmişli 3 Azərbaycanlı məşqçi ilə danışıb. Ad çəkməyəcəm. Bu 3 məşqçidən ikisi son mövsümdə Misli Premyer Liqasında çalışıblar. Biri isə 2 il əvvəl çalışıb. Amma bizim məşqçilər deyiblər ki, siz pulu qoyursunuz ortalığa, klubun işlərinə qarışmırsınız, futbolçu, hər şey transferlər mənlik, hər bir şey mənlikdir. İmişlinin rəhbərliyi də razılaşmayıb. Bizdə biz necədir? Ancaq 2 baş məşqçinin işinə klublarda qarışmırlar. Bu Qarabağdadır və Zirədədir. Qalan bütün klublarda məşqçi işinə qarışırlar və bu tək bizdə də deyil ha. Bu əslində bütün dünyada belədir. Məsələn, İlhan Cavcav var idi, Türkiyənin Gənclər Birliyinin əfsanəvi prezidenti. O bütün baş məşqçilərin işinə qarışırdı. Heyəti belə bəzən özü qururdu, amma adamın çünki futboldan anlayışı var idi. Jeremy Nicitap gətirmişdi, səhvimizə Kamerunlu futbolçuydu. Qəpik quruşu onu Afrikadan gətirib Real Madridə satmışdı. Adilə Real Madridin prezidentini də buna misal çəkmək olar. Florentino Perez siyahını hazırlayır, futbolçuları göndərir baş məşqçi və baş məşqçilər seçirlər. Yəni, Ancelotti nə qədər ötən mövsümdə yalvarır. Rəhbərlik baş məşqçiyə, baş məşqçi özünü doğruldandan sonra inanır. Sən hələ özünü doğrultmamış, o sənə heç vaxt inanmaz. Yəni milyonları insana elə belə etibar eləmirlər. İmişli klubunda gözlənilənlərdən, ehtimallardan biri bu idi ki, Fərid Namazov məşqçi heyətində qalsın, lakin məşqçi heyəti açıqlandı və Cristiano Duraes köməkçi məşqçi oldu, Guilherme Cadete yenə də köməkçi məşqçi, Elşad Tahirov qapıçılar üzrə məşqçi, Ulyan Goga isə fiziki hazırlıq üzrə məşqçi oldu və Fərid Namazov yer almadı. Bir qapıçı məşqçisi Azərbaycanlı demişdi də, yəni Portuqaliyalı məşqçi özünə 3-ünü gətirib. Yəni məncə düzgün olmazdı, yəni Fərid Namazovun qalıb orada işləməyi. Yəqin məncə bəlkə hətta təklif olsa belə o razılaşmaz. Çünki ötən mövsüm komandanın baş məşqçisi olub. İndi necə yəni 2 ay sonra baş məşqçilikdən sən keçəsən adi məşqçiliyə, köməkçi məşqçiliyə. Bu düz olmazdı yəqin ki. Salam Radio 93 FM-də Offside dinləyirsiniz. Reklam və musiqi fasiləmiz olacaq. Daha sonra buradayıq Offside-da müzakirəmizə qaldığı yerdən davam edəcəyi dalğanı dəyişməyin. Sağlam Radio 93 FM-də Offside qaldığı yerdən davam edir. Coldplay-in ifasında Viva La Vida əsl yay mahnısı dinlədik. Klublarımızda ayrılıqlar baş tutdu bu bir neçə gün ərzində. Əvvəlcə bir transferlə start götürəcək. Toronto klubu Cabo Verde milli komandasının üzvü Benfica klubunun yetirməsi David Oliveira Tavares'i transfer elədəcək. Yaxşı transferə, yaxşı futbolçu oxşayır. Məncə Toronto'ya kömək eləyəcək. Məsələn, Toronto'nun güclənməyə ehtiyacı var. Çünki komanda ötən mövsüm hədəfə çatmadı. Komanda konferans liqasını hədəfləmişdi, ancaq istəklərinə çatmadılar. Ümidlərini Qarabağa bağlamışlar ki, Qarabağ finalda sabahı udacaq, amma insan öz işini özü görməlidir. Başqasına bel bağlamamalısan və Turan da bunun acısını çəkdi. Buna görə də heyət mütləq güclənməlidir və Toronto'uz artıq əməli fəaliyyətə başlayıb. Ümidvaram ki, Toronto'uz transferləri bu il uğurlu olacaq. Çünki Qurban Berdiyevin ötən ilki transferlərinin əksəriyyəti uğursuz çıxdı. Araş Qaderi olsun, Kraçkovski olsun, Kanavalov olsun, hansı ki özü tanıyırdı, işlədiyi futbolçular idi, tanıdığı liqalardan gətirmişdi. Ancaq çox uğursuz transferlər alındığı və bu baxımdan ümidvaram ki, bu ilki transferlər yaxşı alınacaq. Ceyhun, qeyd elədin, komanda düzdür, qarşısına hədəf qoymuşdu ki, Avrokuboklarda iştirak eləsin, lakin əgər iştirak eləsəydi, yaxşı nəticə göstərə bilərdimi? Çünki vaxtından əvvəl də irəlimək olmaz, vaxtından əvvəl də iştirak eləmək olmaz. Mən açığı Toronto'uz konferans liqasında iştirak eləsəydi, inanmıram ki, heç mərhələ keçə bilərdi açıq. Çünki heyət buna imkan vermir. Məsələn, Araz Naxçıvanla Toronto'uzu soruşsaz, hansının mərhələ keçmək şansı çox olardı. Mən bir mənalı şəkildə Araz Naxçıvan deyərdim. Çünki Araz Naxçıvan daha yaxşı komandadır, futbolçuları daha yaxşıdır. Bu baxımdan Toronto'uz konferans liqasında bu il iştirak etsəydi belə 99%, yəni ilk mərhələdəcə mübarizəni dayandıracaqdı.
Bundan sonraki verilişimizin növbəti dəqiqələrində ancaq ayrılıqlardan danışacağıq. Çünki klublarımızdan Neftçi Sumqayıt Sabah klubundan maraqlı gedişlər baş tutdu. Neftçi ilə start götürəcəyi ilə iki futbolçusu ilə yollarını ayırdı. Əvvəlcə Filip Ozoviç ilə vidalaşdı. Bundan sonra isə Ervin Kofi ilə. Filip Ozoviçə yeni müqavilə təklif edilir, amma maaşının azaldılması şərti ilə Ozoviç də bunu qəbul etməyib. Əslində biz ötən il Neftçiyə baxsaq, komandaya nəticə baxımından, qol baxımından, asist baxımından ən çox xeyir verən futbolçu Filip Ozoviç olub. Yəni xeyli qolu var, asistləri var. Bu baxımdan məncə futbolçunun yaşına görə dəyərləndirmək lazımdır. Əgər futbolçu sən meydanda xeyir verirsə, onunla müqaviləni artırmaq lazımdır. Ervin Kofi isə mən bilən özü getdi. Çünki çox yaxşı təklif aldı Liqa 2-dən. Bəli. Hələ Neftçiyə də elə həmin Liqadan gəlmişdi. Liqa 2-dən gəlmişdi. Baxımdan yəqin ki, qalmaq İkinci Liqanı həmin komanda səhv eləmirəmsə 5-ci yerdə başa vurmuşdu. Bu iki futbolçuların gedişi zamanı mənim bir şey diqqətimi çəkdi. Klubun sosial şəbəkə hesablarında paylaşım ediləndə ancaq paylaşıldı ki, şəkil olaraq orada göstərildi ki, bu futbolçularla müqavilə yenilənmədi və vidalaşdılar. Düzdür. Orada mətn hissəsində təşəkkürünü bildirdi klub tərəfindən, lakin bu mənim heç xoşuma gəlmədi ki, niyə bu futbolçulara bir təşəkkürlər deyə postu həsr olmadı. Hər bir klubumuz həsr edir. Ən azından Filip Ozoviç elə. Yəni sən o belə şeyləri daha yaxşı bilərsən. Mən sosial şəbəkə hesablarını çox da açıq izləmirəm klubların. Baxımdan yəni bir şey deyə bilməyəcəm. Tamam, Neftçi klubu ilə davam edirik və komandaya gələcək futbolçular ola bilər və bəzi xəbərlər də var. Gözlənilir ki, Emil Balayevlə müqavilənin müddəti uzadılsın. Komandada ötən mövsüm 3 qapıçı var idi. Rıza Cəfərov, Emil Balayev, Rüstəm Samigulin. Samigulin Sabahdan icarəyə götürülmüşdü. İcarə müddəti başa çatan kimi Sabaha qaytarıldı. İndi komandada 2 qapıçı var. Ona görə də yəni Emil Balayevlə müqavilənin artırılması gözləniləndi və komanda əcnəbi məşqçi axtarır. Əcnəbi qapıçı axtarır. Bu baxımdan bundan sonra Rızaya çətin olacaq. Emil Balayevlə müqavilə müddətinin uzadılması gözlənilir. Əcnəbi bir qapıçı gəlməlidir. Bəs Rıza Cəfərovun taleyi necə olacaq? Heç nə, Rıza rəqabət aparmalıdır əcnəbi qapıçı ilə. Yəni burada fikir verməyəcəklər ki, sən millidə oynayırsan, millinin əsas qapıçısan. Samir Abbasovun istəyi ilə əcnəbi qapıçı gətirilir. Qapıda rəqabəti artırmaq istəyir. Məncə də çox düzgün variantdır. Rızada mən açıq son vaxtlar arxayınlıq hiss eləmişdim. Çünki Emil Balayev uzun müddət zədəli oldu. Samigulin o səviyyədə deyildi və Rıza sanki arxayın idi ki, necə olursa olsun, hansı formada oluramsa olum, Neftçinin qapısını mən qoruyacağam. Bu baxımdan rəqabət bir idmançının inkişafı üçün çox vacib faktordur. Rıza artıq qalıb özünü sübut eləməlidir və sübut eləməlidir ki, əsas çərçivə qoruyucusu adına o layiqdir. Emil Balayev barədə danışdım. Bu futbolçunun karyerasının böyük bir hissəsi zədələrlə boğuşaraq keçib. Onu necə dəyərləndirirsən? Performansını bərpa edə biləcəkmi nəhayət qarşıdakı mövsümdə? Emil çox gənc yaşdan istedadlı qapıcı kimi ad çıxarmışdı. Neftçidə oynadı, sonra xaricə transfer olundu. Qarabağa gəldi, milli komandada oynadı, amma sən də qeyd etdiyin kimi zədələr tam potensialını açmağa imkan vermədilər. Heç nə, bundan sonra Emil yəqin ki, belə deyim, bacardığı qədər çalışacaq ki, çox oynayıb, bacardığı qədər futbolçu karyerasında pul qazansın, başqa heç nə. Verilişimizdən əvvəl mənə bu mövzunu göndərdin ki, Neftçi klubu bir transfer eləməyə, gerçəkləşdirməyə yaxındır. Sol cinah yarım müdafiəçisi 25 yaşlı Paragvayalı futbolçu Luis Ortizi transfer eləyəcək. Adın yazdım ki, Google-da görüm kimdir. Luis Ortiz yazdım, futbolçu çıxmadı. Beyzbolçu çıxdı, bir də ki, boksçu çıxdı. Mən futbolçu yazdım və transfer marketdə də axtardım, axtarış elədim. Lakin orada düzdür, çıxdı hesabı, lakin şəkli belə yox idi. Paragvaylı futbolçudur. 25 yaş, 1.67 boy, sol winger. Amma karyerasına baxsaq, karyerası sırf vətəni ilə bağlıdır, Paragvayda oynayıb. Amma son mövsümdə demək 22 oyun oynayıb. 3 qolu və 2 asisti var. Cinah forvardı üçün, winger üçün bu çox zəif statistikadır. Çünki müasir futbolda artıq stoperlər, daya yarım müdafiəçilər belə 4-5 qol vururlar. Bir winger 3 qol
üstəgəl 2 assist, bu çox aşağı göstəricidir. Neftçi klubundan keçid eləyirik Bakının digər klubuna. Masazır təmsilçisi Sabaha. Elə hazır ikisində də forma geymiş bir futbolçu barədə danışacağıq. Namiq Ələsgərov Sabah klubundan ayrıldı, getdi. Namiq 3 il idi Sabahda oynayırdı. Xüsusilə son mövsüm demək olar ki oynamadı. Az oynadı. Oynayanda da sonradan meydana çıxdı. Gözlənilirdi ki, əməkdaşlığı davam etməyəcək və məndə olan məlumata görə Namiq özü qalmaq istəməyib. Çünki başa düşüb ki, qalsa belə artıq oynamaq şansı yoxdur. Yəqin ki, müəyyən təklifləri var. Deyilənə görə ölkə daxili, xarici. Ölkə daxili deyilir. Deyilənə görə Neftçi, Kəpəz və Zirə onu istəyir. Neftçiyə qayıdar. Yəni bilmirəm, yəni məncə Neftçiyə qayıtsa, yəni Neftçini gücləndirməz Namiq. Yəni Namiqin o əvvəlki vaxtlar arxada qalıb. Sumqayıt klubu ilə davam edəcəyik verilişimizə. Çünki bu komandada elə bu gün kütləvi ayrılıqlar baş tutdu. Daha öncə də komanda bir neçə futbolçusu ilə vidalaşmışdı və bu gün ilk olaraq Murad Xaçayevin 8 ilə yaxın bir müddətdə Sumqayıtın formasını geyinmiş futbolçu ilə yollarını ayırdıqlarını açıqladılar və bundan sonraki dəqiqələrdə, saatlarda isə Elvin Bədəlov, Cəsurbek Cəlaləddinov və Bobir Abdixalikov ilə yollar ayrıldı. Yəqin ki, 1-2 günə Elvin Bədəlovla Murad Xaçayevi Neftçiyə açıqlayacaq. Bəli, Muradla Elvin Neftçiyə gəlirlər, Neftçiyə transfer olunurlar. Özbək futbolçular açığı ümidi doğrultmadılar Sumqayıtda. Cəsurbəkdənsə açığı Bobir pis deyildi. Bobiri bəlkə də saxlamaq olardı, amma baş məşqdə yoxdur. Demək ki, bu klub rəhbəri Yad Rəfiyevin qərarıdır ki, bu futbolçular davam eləməsin. Amma Elvin Bədəlov və Murad Xaçayev 2 müdafiəçi Neftçiyə gəlir. Maraqlıdır ki, yeni baş məşqçi ilə yəqin ki, danışıqlar aparırlar. Bir neçə baş məşqçilər var siyahılarda. Mütləq Həmin baş məşqçilərə bir komandanı da təqdim eləməlidirlər, ancaq göndərirlər futbolçuları. Elvinlə Murad özləri qalmaq istəmirlər. Çünki Neftçidən daha yaxşı şərtlərlə, daha yüksək maaş müqabilində təklif alıblar. O özbək futbolçular isə belə çıxır ki, yəni komanda rəhbəri saxlanmaq istəməyib. Verilişimizin əvvəlki dəqiqələrində Misli Premyer Liqasında 2025-26 mövsümündən etibarən iştirak edəcək bir klub barədə danışdıq, İmişli komandası barədə və bu dəfə Karvan barədə danışacağıq, davam edəcəyik. Çünki Yevlax stadionda təmir işlərinin işləri başlayıb və meydan örtüyü təbii olacaq. Əvvəl deyilirdi ki, meydan örtüyü süni olacaq. Bu ictimaiyyətdə çox böyük qınaq obyektinə çevrildi və haqlı olaraq. Çünki biz həmişə deyirik ki, süni örtükdən qaçmaq lazım. Süni örtük zədə mənbəyi süni örtük futbolun keyfiyyətini aşağı salır. Topun sıçraması, topun gedişi, temp aşağı düşür. Onsuz da bizdə futbolda Azərbaycan Misli Premyer Liqasında temp Avropanın aparıcı ölkələri ilə müqayisədə çox aşağıdır. Amma süni örtükdə ümumiyyətlə bərbad vəziyyətə düşür. O baxımdan Karvan rəhbərliyinə mən buradan şəxsən təşəkkür edirəm ki, süni örtük ideyasından əl çəkib, təbii otortü edirlər meydançanı, artıq təmir işləri başlanıb. Karvan rəsmiləri də bunu sosial şəbəkə hesabından paylaşıblar şəkilləri. Əsas meydança təbii örtük olacaq, ehtiyat meydança, hansı ki orada məşq edir komanda, oranı isə süni örtük eləyəcəklər. Misli Premyer Liqası klublarına, məsələn, Turantovuzla oyuna gedəndə stadionlar dolu olurdu. Səncə Yevlağa gedəndə də həmin o təzyiqlə qarşılaşacaqlarmı digər klublarımız? Mütləq. Yevlax futbol şəhəridir, Yevlax futbol ənənəsi var, futbol çox sevirlər. Mən əminəm ki, Yevlaxda keçirilən oyunlarda stadion dolacaq və Karvan komandası bundan ancaq xeyri götürəcək. Karvanda bu yaxınlarda ayrılıqlar da baş tutmuşdu. Elə legioner futbolçusu ilə Morganla vidalaşmışdılar. Səncə bu futbolçunun gedişi Karvan klubuna, Yevlax təmsilçisinə necə təsir göstərər? Heç bir təsir göstərməz. Yəni Ezekiel Morgan 1-ci liqa üçün yaxşı futbolçuydu, amma 1-ci liqa ilə Misli Premyer Liqasının tələbləri tamam başqadır. Yəni Karvana daha yaxşı, daha keyfiyyətli futbolçu lazımdır. 2025-26 mövsümündə 2-ci liqada mübarizə aparacaq bir klub var, Şirvan komandası. Bu yaxınlarda bir rəsmi bəyanat, açıqlama yaydılar sosial şəbəkə hesablarında və komandada olan hər kəsi göndəriblər Ceyhun. Baş məşqçisindən tutmuş, məşqçi heyətindən tutmuş komandanın futbolçularına qədər. Bu Şirvan region liqasında oynayırdı, düzdürmü? Playoffda qələbə qazanıb və 2-ci liqa. Yəni region liqası ilə 2-ci liqanın səviyyəsi tam başqadır. Bu baxımdan yəni normal bir şeydir. Yəni müqavilələri bitib, baş məşqçinin, futbolçuların
hamını göndərirlər. Mən bilən, yəni müqavilələri xitam verilmir. Sadəcə müqavilələri bitib. Ona görə, yəni media yazılı göndərəsə göndərmir. Sadəcə müqaviləsi bitib. İndi yeni baş məşqçi gətiriblər. Əlbəttə ki, indi o seçəcək. Bəlkə də ötən mövsüm komandanın şərəfini qoymuş hansısa bir futbolçularla yenə anlaşacaqlar. Mən bu paylaşımdan biraz pasiv-aqressivlik aldım. Çünki orada bütün futbolçularla, komanda heyəti ilə vidalaşıblar və bir bənd də qeyd olunub ki, əgər növbəti mövsüm hansısa futbolçu ilə davam eləmək istəyəcəksə, onlarla əlaqə saxlayacaq. Normal deyil ki bu. Yəni yeni baş məşqçi gəlir. Yeni baş məşqçi hansısa futbolçuları istəsə sərəncamında ona əlaqə saxlayıb deyəcəklər ki, bax şərtimiz budur. Gəl, razısansa 5 manat, 10 manat verir, bizdə oyna. Azərbaycan klubları ilə Misli Premyer Liqasında yekunlaşdırırıq yavaş-yavaş və klublarımız hazırda yay təlim məşq toplanışlarını davam etdirirlər. Qarabağ klubu hələ bir müddət Bakıda, Azərbaycanda olacaq və bundan sonra səfərə yollanacaq. Bu müddət ərzində Bakıda Azərsun arenada keçirilən təlim məşq toplanışında maraqlı bir görüntülər ortaya çıxıb. Söhbət Şahrudin Məhəmmədəliyevin Trivela zərbəsi ilə qol vurmağından gedir. İzlədin həmin qolu? İzlədim. Düzdür, biraz görüntü keyfiyyətsidir. Amma Şahrudin ayaqla oynamaq keyfiyyəti yaxşıdır, yəni. O baxımdan mənə çox da təəccüblü gəlmədi, çünki Şahrudini çoxdan tanıyıram, amma düzdür, ayaqla çox kobud səfər eləyib Qarabağda. Bunun acısını özü də çəkib, Qarabağda çəkib, amma həqiqətən onun ayaqla oynamaq bacarığı heç də futbolçulardan geri qalmır. Sağlam Radio 93 FM-də Offside qaldığı yerdən davam edir. Dünən 24 iyun tarixi xüsusi bir ad günü olması ilə diqqət çəkdi. Leo Messi futbolun tanrısı da deyirlər ona, dahisi də deyirlər, əfsanəsi də deyirlər, keçisi də deyirlər. 38 yaşını tamamladı. Gördüyüm ən yaxşı futbolçudur. Mən Maradonanı görmüşəm. 90 dünya çempionatında, 94 dünya çempionatında. Messi gördüyüm ən yaxşı futbolçudur. Messi fantastik adda. Messi haqqında ən yaxşı söz ifadə bilsən nədir? Bu planetin adamı deyil. Bu planetin futbolçusu deyil. Mən bir Cristiano Ronaldo sevən olaraq Leo Messiyə hörmətim nə vaxt artdı? Nə vaxt? Onu danışmaq istəyirəm. 2017-ci ildə El Clasico'da Barcelona Real Madrid'e 3-2 hesabla qalib gəldi və həmin qarşılaşmada Leo Messi 500-cü qoluna imza atdı və formasını çıxartdı, göstərdi azarkeşlərə. Messi'nin Onun bir çox ikonik anları olub. Əlini göyə qaldırması, qol vurandan sonra formanı çıxarıb göstərməsi. Onda ən xoşuma gələn cəhətlərdən biri də odur ki, bu texnikalı futbolçudur, sürətli cəldi idi, keçirdi futbolçularda, vururdular onu, çox pis vururdular. El Clasico'larda onu Real Madridin futbolçuları çox pis vururdular. Pepe olsun, Ramos, başqaları. Durub yenə də davam edirdi. Sanki olan acığına ki, mən nə qədər vursaz da mən yıxılmayacam. Başqa səviyyənin futbolçusu deyəm Messi. Yəni bunu ona görə mən fanatizmin həmişə əleyhinəyəm də. Məsələn, qatı Real Madrid fanatları var da, sırf Messi Barcelona'nın futbolçusu olduğuna görə, Barcelona'da oynadığına görə deyirlər ki, yox, Messi zəif futbolçudur. Məsələn, Ronaldo Messi'dən güclüdür. Ronaldo Messi'dən necə güclü ola bilər? Yəni göz kör görür. Yəni iki futbolçunun oyununa bax. Messi tamam başqa. Messi dahidir. Mən belə bununla razılaşıram ki, Messi futbol dünyasının dahisidir. Mən ona deyirəm ki, tanrısıdır. Obyektiv. Real Madrid azarkeşsən Günay, təbrik edirəm sən. Təşəkkür edirəm və bu yaxınlarda Portuqaliya milli komandasının düşərgəsində Cristiano Ronaldo'dan soruşmuşdular ki, həmişə sənə deyirlər ki, Messi Ronaldo'ya qarşı. Orada ingilislərdə bir söz var. Messi vs Ronaldo. Bəs amma başqa vaxtda soruşmurlar səndən ki, bəlkə Messi və Ronaldo daha maraqlı olardı. O da İkisi eyni komandada. Bəli. Özü dedi ki, düzdür, hər şeyi İspanların bir sözü var. Heç vaxt o suyu içməyəcəm deməyim, içə bilərəm. Çünki ola bilər. Bu da ola bilər. Amma məncə alınmaz Ronaldo ilə Messi'nin, yəni ən yaxşı vaxtları deyirəm də, deyək ki 10 il bundan Messi əvvəli. ötürür, Ronaldo qol vurur. İkisinin eyni komandada məncə anlaşması alınmazdı. Məsələn, İbrahimoviclə Messi alınmadı Barcelona'da. İbrahimovicə Barcelona çox böyük pul almışdı. Aralarında problem yaşandı və bir mövsüm sonra aldıqlarına xeyli aşağı qiymətə təzədən satdılar İtaliyaya İbrahimovici. Çünki Messi'nin alınmadı.
iki ulduz olduqlarına görə yoxsa Bəli, eqolar başqadır. İki qoçun başı bir qazanda qaynamır da. Yəni belə bir atalar sözü var. Bu baxımdan mən düşünürəm ki, Ronaldo ilə Messi bir komandada oynaya bilməzdi. Amma yəqin ki, gələcəkdə biz görəcəyik Messi və Ronaldonun o xeyriyyə maçları və ya gəlir əldə etmək Elə ola bilər, futbol bitirəndən sonra ola bilər. Görəcəyik onlar necə oynayırlar, bəlkə oynaya bilirlər. Mənim gözləntim bu olardı ki, Messi ötürür, Ronaldo qol vurur. Qocalandan sonra, futbol atandan sonra oynaya bilərlər. Qocalırlar, ikisi də qocalırlar. Yəni Messinin gözlərində də qırışlar yaranır. 40 yaş, 38 yaş bitirirlər də axır illərdir. Son illərdir. Və son dəqiqələrimizdir. Hazırda reklam və musiqi fasiləmiz olacaq. Daha sonra buradayıq Offside-da. Dalğanı dəyişməyin. Sağlam Radio 93 FM-də Offside qaldığı yerdən davam edir. Verilişin əvvəlində demişdim, bugün bizim sonuncu verilişimiz olacaq. Yay tətilinə, fasiləsinə çıxacaq bizdə bir müddət, qısa müddətli. Bu müddət ərzində verilişin əvvəlində dedim, bir çox maraqlı verilişlərimiz oldu. Onlardan məni ən çox güldürən, əyləndirən bu oldu ki, İzləyicilər sənin Lamin Yamala Yamin Lamal deməyinlə ələ salması idi. Bilirəm sənin özünə də gülməli gəldi həmin o. Həqiqətən yanlış da bir naxış oldu. Yəni indiyə qədər məsələn hansısa bir mövzudan paylaşım eləyirəm, başqa mövzudan danışıram, amma kimsə altdan girib yazır, komment yazırlar ki, Yamin Lamal. Hə. Yəni səhv versiyon. o səhv versiyon da o elə bir xoşuma gəlir. İnan ki, artıq incimirəm. Və mən bir oyun hazırlamışam. Sırf sənin üçün eksklüziv olaraq. Həmin oyunda futbolçuların adlarında hərflərin yerlərini dəyişdirmişəm və sən düzgün olan variantını tapacaqsan. Başlayaq? Başlayaq. Təkcə futbolçular deyil, idmançılar da ola bilər. Xalidu Kulibali yoxsa Kalidu Kulibali? Birinci versiya Kulibali, Xalidu Kulibali. Bəli. Xviça Kvaratskhelia yoxsa Kviça Kvaratskhelia? Birinci variant Kviça Kvaratskhelia. Madio Sani yoxsa Sadio Mane? Madio Sani. Zarafat. Sadio Mane əlbəttə ki. Son Heung-min yoxsa Son Min-hin? Birinci versiya Son Heung-min. Yamin Lamal yoxsa Lamin Yamal? Yamin Lamal. Mənim üçün Yamin Lamaldır o. Federer Rogerer yoxsa Roger Federer? Roger Federer. Düppərəmdüz. Hamısını dedin. Hamısını düppərəmdüz dedin. Amma sonuncu dediyimdə Roger Federerdə mən həmişə çaşırdım və səhvən onu Federer Rogerer olaraq yazmışdım. Bəzən olur insan belə çaşa bilir, səhv sala bilir. Təşəkkürlər Ceyhun. Bugün gəldiyin üçün mənim Offside izləyicilərimiz üçün xüsusi bir mətnim də var. Həmin mətni də səsləndirmək istəyirəm. Orada sənin də adın keçir. İcazənlə mən vidalaşım. Buyur, nəsə hiss edirəm ki, kövrək bir mətn hazırlamısan, ağlayacaqsan hamımızı, qüssəyə boğacaqsan. Yox, ağlamayaq. Özü də istidir. Offside düz 9 aydır ki, Sağlam Radio 93 FM dalğalarında üzür. Bu müddətdə Offside gəmisinə mən kapitanlıq elədim. Mənimlə hər həftə çiyin-çiyinə, şaxta, yağış, isti demədən gələn ikinci kapitanıma, yəni sənə Ceyhun, təşəkkürlər bildirirəm. Və 9 ay ərzində bir-birindən fərqli, maraqlı qonaqlarımız oldu və hər birinə Offside-ə düşdükləri üçün təşəkkür edirəm. Hələ ki, gəmimiz lövbər salır Ceyhun və izləyicilərimiz, lakin yenidən dalğalara açılacağıq. Nə zaman qayıdacağımızı da öyrənmək üçün verilişin əvvəlində də qeyd edildiyim kimi Offside-ın sosial şəbəkə hesablarını izləyə bilərlər. Kapitan Sükan belə saxla. Hələlik özünüzdən müğayət olun.